Adətən yediğimiz meyvə və tərəvəzlərin qabıqlarını soyub atmaqla böyük səhv edirik. Bu qabıqların faydaları o qədərdir ki, eşitəndənlik şoka düşür. Ən faydalı meyvə qabıqları arasında yer alan alma qabığının faydalarını eşitdikdən sonra onu bir daha atmayacaqsınız. Alma qabığının faydalarına keçməzdən əvvəl sizin üçün faydalı olacaq bilicirlə dolu olan bu tip videolardan xəbərdar olmaq üçün videonu bəyənə və kanala abunə olub bildirişləri aktiv edə bilərsiniz. Alma qabığının tərkibində almadə olan bəzi komponentlər var və bu komponentlər insan sağlamlığı üçün faydalıdır. Almanın qabıqları C vitamini, kalsium, kalium, fosfor, dəmir və antioksidantlarla zəngindir. Alma qabığı insanların müntəzəm olaraq istehlak edə biləcəyi qidadır. Bu sayədə bədəndəki zərərli maddələrin nizami olaraq xaric olması təmin edilə bilər. Beləcə bədəndə meydana gələ biləcək bəzi sağlamlıq problemlərinin qarşısı alınır. Almanın qabığı bir az çökmə və qələmfillə birlikdə qaynadılaraq çay kimi içməklə insanı bədərəmndən azad edir və öskürəyə müalicə edir. Almaya çox antioksidant daxildir. Alma qabığında isə almadan daha çox antioksidant var. Mütəmadi olaraq alma qabığı yeyən insanlarda diabetə yoluxma riski düşür. Həmsinin tərkibində olan pektin maddəsi şəkəri salır. Bunlarla bərabər alma qabığı xolesterini də salır. Xüsusi də pəhriz edən şəxslər tərəfindən alma qabığı ilə birlikdə yeyilməlidir. Çöküntü miqdarı çox olduğundan aclıq duyğusunu yox edir. Alma qabığı və alma əzələ ağrılarına qarşı bədəni qoruyur. Almanın qabığı ilə yemək dişlər üçün də misilsiz faydalar təmin edir. Dişləri təmizləyir və diş əti sağlamlığını qoruyur. Həmçinin tərkibindəki bir çox vitaminlərə görə vitamin anbarı olması da sağlamlıq üçün çox faydalıdır. Amma son illər meyvələri uzunömürlü etmək üçün vurulan kimyavi maddələr və pestisidlər daha çox qabıqda yığılır. Bəs necə bilməli ki, almanın qabığı yeyilə bilər ya yox? Bunun üçün almanı iki yerə bölüb 30 dəqiqə gözləyirsiniz. Əgər almalar qaralsa, deməli onun qabığı da zərərliisdir. Beləcə daha bir maraqlı və maarifləndirici videonun sonuna gəldik. Video xoşunuza gəldisə və bu tip videolardan xəbərdar olmaq istəyirsinizsə, videonu bəyənə və kanala abunə olub bildirişləri aktiv edə bilərsiniz. Sizinlə mən idim Nuran Əsəd. Yenidən görüşmək ümidi ilə sağlamlıqla qalın, sağlam qalın.